Bunu her bir müstəqil iqtisadi ekspert deyə bilər ki, bunun əsas faktoru bizik. Ermənistanı qeyri-müəyyən bir ölkəyə, qeyri-sabit və gələcəyi olmayan ölkə kimi təqdim etdik. İqtisadi çətinliklər artdıqca oradan köç daha da geniş hüsət almışdır. Demografik problemlər yarandı və bu özlüyündə iqtisadi bazarın daralmasına gətirib çıxardı. İqtisadi bazar dar olanda heç kim investisiya qoymayacaq. Nəyə qoyacaq investisiya ora? Əgər orada adam yoxdur, pul yoxdur. Sən bu investisiyanı gərək sonra pulunu çıxardasan, gərək bazar olsun investisiyaların pulunu çıxartmaq üçün. Bizdə isə əksinə investisiyalar böyük axınla gəlirdi, əhali artırdı, 10 milyona çatmışıq. Baxın, Sovet dövründə bizim əhalimiz 7 milyon idi, Ermənistan əhalisi 3.5. İndi Ermənistan əhalisi 1.8, bizim əhalimiz 10. Və beynəlxalq məsələlərə gəldikdə bir də demək istəyirəm ki, biz köklü sürətdə bölgəmizdə vəziyyəti dəyişdirə bildik. Və mən demişdim və xarici siyasətlə bağlı çıxışlarımda prioritetlər arasında qonşu ölkələrlə bizim əməkdaşlığımız xüsusi yerə malikdir. Amma bununla bərabər biz bütün başqa ölkələrlə də münasibətlər qurduq. Bugün bir ölkə yoxdur ki, bizim o ölkə ilə hansısa problemimiz olsun. Biz Avropa İttifaqı ilə sıx əlaqələr qurmuşuq. 9 Avropa İttifaqına üz ölkə ilə strateji tərəfdaşlıq haqqında sənədlər imzalandı. Mən də heç kimin haqqında demək istəmirəm, amma bunu deməliyəm. Şərq tərəfdaşlığı ölkələrinin hansı bir ölkə 9 Avropa İttifaqı 3 ölkə ilə strateji tərəfdaşlıq haqqında sənəd imzalayıb? Yox. Onlar assosiasiya sazişi imzalayıblar. O sazişə də mən baxmışam. O faktiki olaraq saziş deyil. O təlimat kitabçasıdır. Bilirsiniz, təlimat kitabçası. O ölkələrə təlimat verilir. Bunu belə eləməlisən, bunu belə eləməlisən, bunu belə eləməlisən. Mən isə ondan imtina elədim. Dedim ki, belə bizə təlimat lazım deyil. Biz özümüz bilirik nə etmək lazımdır. Və bugün biz Avropa İttifaqı ilə bərabər hüquqlu saziş üzərində işləyirik və sazişin 90% razılaşdırılıb. İndi pandemiya və müharibə biraz əlbəttə ki, müdaxilə etdi bu işlərə. Yaxın gələcəkdə bu danışıqlar bərpa ediləcək. Ona görə bu sahədə də biz uğurlar əldə etdik. Digər ölkələrlə. Ona görə bizim xarici siyasətimiz çox şahəlidir. Beynəlxalq təşkilatlarda nə qədər fəal iş apardıq. Bəziləri hesab edirdi ki, bu işlər əbəsdir. Yox, elə deyil. Biz, bax, 2-ci Qarabağ müharibəsi üçün hüquqi bazanı daha da möhkəmləndirməliydik. 2005-ci ilə qədər bizim ancaq BMT Təhlükəsizlik Şurasının qətnamələri var idi. Bizim üçün əsas hüquqi baza ancaq, əlbəttə ki, çox önəmli qətnamələrdir, amma onlar icra edilmirdi, biz onları icra etdik. Amma 2005-ci ildə Avropa Şurası Parlament Assambleyası uzun müzakirələrdən sonra apardığımız iş nəticəsində bizi qane edən qətnamə qəbul etdi. Əlbəttə, Avropa Şurası Parlament Assambleyası Qarabağ məsələsini həll edən qurum deyil. Ancaq hüquqi baza, o biri təşkilatlarda buna baxıb, artıq görürlər ki, bəli, orada əgər bu qəbul olunubsa, deməli, başqa yerlərdə də qəbul oluna bilər. BMT Baş Assambleyası buna oxşar qərar qətnamələr qəbul etmişdir. Avropa Parlamenti, İslam Əməkdaşlıq Təşkilatı, Qoşulma Hərəkatı və digər. Və bu hüquqi bazadır. Və bunun nəticəsində biz Avropa İttifaqı ilə bir neçə il bundan əvvəl imzaladığımız deməli, tərəfdaşlıq prioritetləri sənədi, yəni paraflanmış sənədə ölkəmizin ərazi bütövlüyünə, suverenliyinə, sərhədlərimizin toxunulmazlığına hörmət prinsipi əks etdirən müddəa saldıra bilmişik. Mən Avropa Komissiyası ilə 2004-cü ildən bu məsələni daim müzakirə edirəm. Və ona deyirəm, necə ola bilər? Siz Gürcüstanın, Moldovanın ərazi bütövlüyünü dəstəkləyirsiniz. İki tərəfli sənədlərdə hansısa bir bəyanatlarda əks etdirirsiniz. Bizə gəldikdə deyirsiniz ki, sülh yolu ilə həll olunsun. Bu ədalətsizlikdir. Nə qədər bu davam edə bilər? Avropa
komissiyasının prezidentlərinin mən bir neçəsi ilə işləmişəm. Hər dəfə demişəm bunu və nəhayət buna nail oldu. Bu nədir? Bu hüquqi bazadır. Və müharibə başlayanda kim deyə bilərdi ki, Azərbaycan haqsızdır? Biz öz torpağımızdayıq. Mən bəyanatlar vermişdim ki, bizim Ermənistan ərazisi ilə işimiz yoxdur. Ermənistan sərhədini biz keçməyəcəyik və keçmədik. Ona görə bu hüquqi baza lazımdır. Ondan sonra qoşulmama hərəkatına üzv oldu. Bəziləri ağızlarını büzdülər, dırnaq arası belə siyasətçilər ki, naxaq. Qoşulmama hərəkatı ikinci təsisatdır üzvlərin sayına görə. Və bizə qarşı müharibə dövründə BMT Təhlükəsizlik Şurasında çirkin kampaniya aparılan zaman qətnamə hazırlanırdı. Kim onu pozdu? Qoşulmama hərəkatına üz ölkələr. Onlar bizim müdafiə etdilər. Biz əgər bu təşkilata rəhbərlik etməsək və nəinki rəhbərlik, bu formal rəhbərlik deyil, biz bu təşkilat üzvlərini müdafiə edirik, biz onlara köməklik göstəririk, biz COVID-lə bağlı onlara yardım eləmişik, biz onların haqq səsini müdafiə edirik, heç kimdən çəkinmədən. Onlar da bizi müdafiə etdilər və beləliklə bu qətnamə qəbul edilmədi. O qəbul edilsəydi də bizi dayandırmazdı. Heç nə və heç kim bizi dayandıra bilməzdi. Mən demişdim, ancaq baş nazir, Ermənistan baş naziri özü gərək bizə erməni qoşunlarının çıxarılmasının tarixini versin, ondan sonra biz dayanırıq. Amma bizə baş ağrısı gətirə bilərdi. Ona görə orada da biz indi etibarlı tərəfdaş kimi fəaliyyət göstəririk. BMT xüsusi sessiyasını biz çağırdıq. Buna da müqavimət var idi. Mən bu barədə indi deyə bilərəm, qoy insanlar da bilsinlər. Biz qoşulmama hərəkatının zirvə görüşünü keçirdik, Türk Şurasının zirvə görüşünü COVID-lə bağlı keçirdik və BMT xüsusi sessiyasının keçirilməsi haqqında müraciət etdik. Amma bir neçə ay razılaşmalar gedirdi, dəqiqləşmələr gedirdi, nəhayət keçən ilin dekabrında bunu da keçirdik. Bu da beynəlxalq müstəvidə hazırlığı idi. Əlbəttə ki, ordu quruculuğu hazırlığı da əsas məsələlərdən biri idi və bizim şanlı qələbəmiz hər şeyi özü deyir, bu haqda çox danışmaq istəməzdim. Və bir də demək istəyirəm ki, bütün bu hazırlıq istiqamətləri nəticədə bir nöqtədə birləşdi. 44 günlük müharibədə və bizim tarixi qələbəmiz bizim qürur mənbəyimizdir və əsrlər boyu bundan sonra Azərbaycan xalqı bu qələbəni öz ürəyində, qəlbində yaşadacaq. Çox əsrlik Azərbaycan tarixində buna oxşar, parlaq qələbə və mütləq qələbə olmamışdır. İndi biz yeni dövrə qədəm qoyuruq və bu dövrlə bağlı mən bundan sonra da öz fikirlərimi bildirəcəm. Çünki konseptual nöqteyi nəzərdən bütün baxışlar yerindədir, hər şey açıq aydın görürük. Amma əlbəttə ki, həyat və xüsusilə Qarabağın bərpası ilə bağlı olan məsələlər, onlar müxtəlif korrektələr edəcəklər bizim planlarımıza, bu da təbiidir. Ancaq konseptual nöqteyi nəzərdən gələcəklə bağlı bəzi fikirlərimi bölüşmək istərdim. Biz yeni dövrdə siyasi diyaloğu daha da dərinləşdirməliyik. Bu prosesə start verildi müharibədən əvvəl və hesab edirəm ki, qısa müddət ərzində yaxşı nəticələr əldə edildi. Bütün demək olar ki, partiyalar arasında bir özünü siyasi qurum adlandıran antimilli şuranı əgər biz istisna etsək, bütün siyasi qüvvələr diyaloğa meyil göstərmişlər, bizim təşəbbüsümüzü alqışlamışlar və artıq bu diyaloq baş tutub. Bunu mən tam əminliklə deyə bilərəm və heç bir kənar müdaxilə olmadan, çünki mənim yadımdadır, 90-cı illərdə, hətta indi mənim dövrümdə də bəziləri xaricdən gəlirdilər ki, burada siyasi diyaloğu bunlar bizim üçün təşkil eləsinlər. Bizim üçün təhkir idi. Siz kimsiniz? Gedin, öz işinizlə məşğul olun. Sizin ölkənizdə indi siyasi diyaloğa daha böyük ehtiyac var nəinki Azərbaycanda.
birbirini indi didirlər. Necə deyirlər indi? Başqa deməli məsələnin mövzusudur. Ancaq biz buna nail olduq və qısa müddət ərzində yenə də sadəcə olaraq baxdıq ki, hansı fundamental ziddiyyətlər var. Harda biz necə deyirlər bir-birimizlə razılığa gələ bilmirik. Və belə qərara gəldik ki, belə təklif elədik ki, ümumilli məsələlərdə heç bir fərqli fikir ola bilməz. Ümumi məsələlər Qarabağ məsələsidir. Ümumi məsələlər siyasi partiyaların fəaliyyətidir. Demokratiyanın inkişafıdır. İqtisadi azadlıqların bərqərar olmasıdır. Ölkəmizin güclənməsidir. Və bugün bu siyasi dialoq aparılır. Və mən çox bunu təqdir edirəm. Hesab edirəm ki, ölkəmizin gələcək deməli siyasi sistemi üçün siyasi sistemin təkmilləşməsi üçün bunun böyük əhəmiyyəti var və Yeni Azərbaycan Partiyasının nümayəndələrini də, üzvlərini də buna fikir verməyə çağırıram ki, bizim ölkə daxilində heç bir siyasi qurumla heç bir problemimiz yoxdur. Antimilli ünsürlərlə, əlbəttə ki, biz heç vaxt bir masa arxasında otura bilmərik, çünki onlar satqındırlar, xaindirlər, onlar təlimatları xaricdən alırlar. Onların emisarları xarici paytaxtlarda oturublar. Oradan pul alırlar, bura göndərirlər. Cəmaatı çaşdırmaq üçün. Onlar bizim şanlı qələbəmizə kölgə salmaq istəyirlər. Onlar Paşinyanı bizə nümunə gətirirdilər. Onu təmiz adam adlandırırdılar. Onu demokrat adlandırırdılar. Və deyirlər ki, kəş ki, Azərbaycanda da belə bir lider olaydı. Həmən bu demokrat bütün müxalifəti həbs elətdirdi və əgər 27 sentyabrda müharibə başlamasaydı, o onları heç buraxmazdı. Əsas müxalifət partiyasının liderini müharibədən bir neçə gün əvvəl həbs elədi. Cinayət işləri. İndi özünü orada bir müxalifət lideri adlandıran bir adam var. O da keçmişdən qalan naftalindən çıxardıblar onu. Onu da indi çağırıblar indi. Ona da ölkədən çıxmağa qadağa qoyublar. Budurmu demokratiya? İndi Qərb buna göz yumur öz yerində. Qərb artıq bu demokratiya məsələləri ilə bağlı özünü tam ifşa edib. Yəni, artıq heç bir ikinci fikir ola bilməz. Ona göz yumur, o təbiidir. Amma bizim bu dırnaqarası demokratlar indi niyə susurlar? İndi niyə demirlər ki, Paşinyan bizə nümunə olmalıdır? Gəlsin desin, öz zibilini yalasın. Adam qalıb Ermənistanda yonulağa qoymasın. Hansa adlar veriblər indi özləri bilərlər. Bunu bizə nümunə gətirirlər. Nə üçün? Çünki oradan, mərkəzdən, onların mərkəzindən təlimat almışdılar. Məqsəd nə idi? Məqsəd Azərbaycanı qarışdırmaq, Azərbaycanı çöktürmək, Azərbaycan rəhbərliyini hörmətdən salmaq, çirkin uydurmalar, iftiralar, yalançı məqalələr yazdırmaq, hamısı bizim gözümüzün qabağındadır. Biz bunları unutmamışıq. Və bizi əsas vəzifəmizdən çəkindirmək ki, başımız qarışsın. Başımız qarışsın daxili çəkişmələrə, başımız qarışsın bax bu əsassız ittihamları yalanlamağa. Əsas vəzifədən bizi çəkindirsin ki, işğal edilmiş torpaqlar əbədi ermənilərin əlində olsun. Buydu məqsəd. Və bugün antimilli şurada cəmləşən milli satqınlar da bu məqsədi güdür. Və bizim şanlı ordumuzun qələbəsinə kölgə salmaq istəyənlər də bu məqsədi güdür. Onlar kimi iyrənc, bəlkə də Azərbaycan tarixində insanlar olmayıb. Amma bütün digər siyasi qurumlarla biz əməkdaşlıq edirik və edəcəyik. İqtisadi sahəyə gəldikdə burada da yeni dövr artıq göz qabağındadır. Bu şəffaflıq dövrüdür, dürüstlük dövrüdür, insanlara son dövrüdür. Və artıq bunu biz dəfələrlə nümayiş etdirmişik və bu ilin iki ayının nəticələri bir də onu göstərir. Bu ilin iki ayında bizim gəlirlərimiz proqnozdan əlavə haradasa 200-300 milyon artıq olub. Bunun böyük hissəsi vergi orqanlarının hesabınadır, bir hissəsi də gömrük orqanlarının hesabına.
Neyin hesabına? Vergi tutma bazası genişlenir. Kölgeden biznes çıkır. Sahipkarlara düzgün istikamet verilir. Davranış kaydaları müeyyendir. Ve bunu cemaat da görür, sahipkarlar da görür. Ve böyleliyle hatta böhranlı pandemi dövründe biz indi maliye bakımından çok özümüzü rahat hissedirik. Büdcənin icrasıyla hiçbir problem görmürük. Əksinə biz büyük bərpa işlerini başlamışıq Qarabağda. Bizim bunlar vəsait tələb edir. Ona göre iqtisadi sahədə əsas məsələ budur. Və özəl sahibkarlığın inkişafı, o cümlədən azad edilmiş torpaqlarda bütün işlerin planlı şəkildə aparılması, investisiyalar üçün imtiyazların müəyyən edilməsi bu təlimatda verilib. Və əminəm ki, xarici investorlar azad edilmiş torpaqlara böyük həvəslə gələcəklər. Xarici siyasətlə bağlı kursumuz dəyişməz olaraq qalır və müharibə dövründə və müharibədən sonraki dövr bir də onu göstərdi ki, bu çox düzgün kursuydu. Müharibə dövründə bəzi ölkələr bizə qarşı müəyyən iradlar irəli sürdülər, amma mənim cavabım da nə oldu? Azərbaycan xalqı bunu bildi və artıq bu iradlar da yoxdur. Artıq bu əsassız ittihamlar da aradan qaldırılıb və hətta müharibə dövründə hesab edirəm ki, ədalətsiz mövqe sərgiləyən ölkələrlə də indi münasibətlər normallaşır. Yəni ki, onlar tərəfindən belə bir təklif irəli sürüldü, biz də bunu qəbul etdik. Biz indi anlayırıq ki, bəzi daxili səbəblər ola bilər, bəzi yalan məlumatlar ola bilərdi. Hər halda biz maraqlı deyirik ki, bu məsələni uzadaq. Mən demişəm, hətta Ermənistanla biz bu səhvəni bağlamalıyıq. Əs-salam, sardı getdi. Biz heç vaxt Xocalı soyqırımını unutmayacaq. Heç vaxt şəhidlərimizin qəhrəmanlığını unutmayacaq. Amma biz şəhidlərimizin, o cümlədən Xocalı qurbanlarının qanını aldıq. Düşməndən qisasımızı aldıq döyüş meydanında. Və xalqımızın böyüklüyünü bir də göstərmək üçün hesab edirəm ki, əldə edilmiş qələbə tam bizi qane edir və biz bundan sonra belə yaşamalıyıq. Biz şəhərlərimizin qanını yerdə qoymadıq, qisasımızı aldıq, düşməni cəzalandırdıq. Bütün dünyanın gözü qarşısında onlar bizim qabağımızda diz çöküblər, təslim olublar, ağ bayraq qaldırıblar və bundan sonra bu məğlub edilmiş ölkə damğası ilə əbədi yaşayacaqlar. Biz isə bundan sonra qürurlu xalq kimi və mübariz dövlət kimi yaşayacağıq. Ona görə xarici siyasətlə bağlı biz əməkdaşlığa hazırıq. Bir çox ölkələr indi bərpa işlərində Qarabağda maraq göstərirlər. Onları da biz dəvət eləmişik və xarici siyasət dəyişməz olaraq qalacaq. Bugün Azərbaycan nəinki siyasi müstəvidə özünü təsdiqlədi. Qoşulmama hərəkatının məsuliyyətli sədri kimi özünü göstərdi. Eyni zamanda öz haqlarını özü müdafiə edə bilən ölkə kimi özünü göstərdi. Və döyüş meydanında da, siyasi meydanda da qələbə qazandıq. Və müharibədən sonra nə qədər çalışsa Ermənistan öz istəyinə nail ola bilmədi. İndi bəzi bu nədir, o ölkələrin bələdiyyələri hansısa indi qərar qəbul edirlər. Bunlar nədir şey belə? Əhəmiyyətlidir. Onlar heç adi heç bir siyahı da yoxdur. O bizi maraqlandırmır. Hətta bəzi parlamentlərin qərarları qəbul edilir. Ancaq nəyi biz görürük və bizim də təbii ki haqlı iradlarımız var. O ölkələrin rəsmi şəxsləri, ya xarici işlər nazirləri, ya digər nazirlər deyirlər ki, bunu etməyin. Bu qəbul edilməzdir. Yəni, heç bir ölkə ilə, bir ölkə mənə məlumat verildi, Lüksemburg, onun xarici işlər naziri hansısa bir qəbul edilməz ifadə işlətdi. Yəni, mən başa düşmürəm, Lüksemburgun bizə nə daxili var? Lüksemburg, ümumiyyətcə, bu bölgədən uzaq olan bir ölkədir və dünya miqyasında o qədər də böyük, yumuşaq desək, siyasi çəkiyə malik olan ölkə deyil ki, onun xarici işlər naziri bizə irad tutsun. Ondan başqa belə bir qəbul edilməz
ifadeler olmamıştır. Ona göre müharibeden sonraki dövrde bizim harici siyasetimizi uğurlu olmasını bir de gösterir. Ve elbette ki hərbi sahada müharibə bizim şanlı səhvimizdir, ama aynı zamanda təcrübədir. Ve Ali Başkomandan bütün işlere rehberlik eden şəxs kimi ben bilirim ki bizim zayıf yerlerimiz de hardadır ve onları biz hatta müharibə dövründə o zayıf yerleri düzelttik ve müharibə dövründə önemli kararlar kabul edilmiştir. Bundan sonra elbette ki bu təcrübə bizim için esas olacak, olmalıdır. Gösterişler verildi ki daha müasir ordu yaradaq, çünkü indi hərbi ekspertler, beynəlxalq hərbi ekspertler deyirlər ki, Azərbaycan 21-ci əsri müharibəsini aparıbdır. Biz yəqin ki elə planlaşdırmalıyıq ki, bəlkə də 50 ildən sonra biz 22-ci əsri müharibəsinə də hazır olmalıyıq. Çünki güc hər şeyi həll edir. Əfsuslar olsun ki, bu belədir. Beynəlxalq hüquq işləmədiyi yerdə ancaq güc amili həll edici ola bilər. Mən bugün bax bu qarşıda duran bəzi fəlsəfələrlə öz fikirlərimi həm partiya üzvləri ilə, həm Azərbaycan xalqı ilə bölüşməklə, əlbəttə ki, bütün siyasi qüvvələri, bütün ictimaiyyəti geniş diskussiyaya çağırıram. Buna ehtiyac var. Çünkü bir de demek istedim ki, biz yeni dövrə qədəm qoyduq. Tamamıyla yeni geosiyasi vəziyyətdir bölgədə və ölkəmizdə. Ona görə biz bütün adımlarımızı düzgün atmalıyıq ki, daima biz qələbə qazanaq, daima Azərbaycan bayrağı yüksəklərdə olsun. Sağ olun, partiyamızın rəhbər orqanlarına seçilmiş bütün partiya üzvlərini təbrik edirəm, onlara öz fəaliyyətlərində uğurlar arzulayıram. Partiyamızın 7-ci qurultayı ölkəmizin ictimai-siyasi həyatında önəmli hadisədir. Yeni Azərbaycan Partiyası nəinki Azərbaycanın, Cənubi Qafqazın ən böyük siyasi partiyasıdır. Partiyamızın böyük ənənələri var. Gələn il qeyd edildiyi kimi partiyamızın 30 illik yubileyini biz qeyd edəcəyik. Və hesab edirəm ki, partiya indi yeniləşmiş formatda, o cümlədən rəhbər orqanlarına təmsil olunan namizədləri nəzərə alsaq, yeniləşmiş formatda daha fəal olacaq, ölkə qarşısında duran problemləri daha fəal icra edəcəkdir. Həyat dəyişir, zəmanə dəyişir. Biz bir də demək istəyirəm ki, ən müasir təcrübəni Azərbaycanda tətbiq etməliyik, bütün sahələrdə, o cümlədən siyasi islahatlar sahəsində. Və partiyanın rəhbər orqanlarında təmsil olunan partiya üzvləri əminəm ki, fəal olacaqlar, partiyamızın fəaliyyətində öz rolunu oynayacaqlar, ümumi işimizə öz tövhəsini verəcəklər. Ki partiyamız bundan sonra da ölkəmizin aparıcı siyasi qüvvəsi olaraq qalsın. Mən buna şübhə etmirəm. Bizim bugün dost partiyalarımızın partiyamıza qoşulması da bunu göstərir. Bu da çox önəmli əlamətdar hadisədir. Bu da siyasi sistemimizin təkmilləşdirilməsi istiqamətində atılan növbəti addımdır və eyni zamanda göstərir ki, partiyamızın həm məramı, həm proqramı, fəaliyyəti və əldə etdiyi nailiyyətlər dost partiyalar üçün də cəlb edicidir. Əminəm ki, bir neçə partiyanın yeni Azərbaycan partiyası ilə birləşməsi partiyamızı gücləndirəcək. O partiyanın üzvlərini biz qəbul edirik. Onlara bizim aliyə xoş gəlmişsiniz deyirik və birgə fəaliyyətlə bağlı, əlbəttə ki, əlavə addımlar da atılacaqdır. Bütün bunları nəzərə alaraq hesab edirəm ki, partiyamızın yeni proqramı da hazırlanmalıdır. Bu proqram yeni dövrlə bağlı
bütün məsələləri özündə ihtiva etməlidir. Və idarə heyətinə tapşırıq verirəm ki, 3 ay ərzində partiyamızın yeni proqramı hazırlansın və təqdim edilsin. Qurultayımızın keçirilməsi bir də demək istəyirəm ki, ölkəmizin həyatında önəmli hadisədir. Yeni Azərbaycan Partiyası bundan sonra da bütün ölkəmizdə gedən proseslərin mərkəzində olacaq. Partiyalarımızın çox milli üzvləri xalqımızın bütün təbəqələrini təmsil edirlər. Görüləcək işlərə qayıtdıqda mən xüsusilə şəhid ailələrinə göstərilən dəstəyi qeyd etmək istəyirəm. Partiyamızın fəalları bu sahədə də fəal olmalıdırlar. Dövlət özlərinə düşən vəzifəni icra edir. Artıq müharibədən 4 ay keçməsinə baxmayaraq, artıq 1500 şəhid ailəsi və müharibə əlilliyi üçün mənzillərin təqdim edilməsi mərasimi də keçirilmişdir. Keçən il şəhid ailələrinə verilən mənzillərin sayı 1572 idi. Bu rekord göstəricidir. Bu il isə 3000-ə yaxın şəhid ailəsi və müharibə əlili yeni mənzillər alacaq və bildirməliyəm ki, beləliklə Bakı, Sumqayıt və Abşeron rayonunda növbədə dayanan, o cümlədən ilk növbədə 1-ci Qarabağ müharibəsinin şəhid ailələrinin nümayəndələrinə tam şəkildə mənzillər, evlər veriləcəkdir. Və növbəti illər ərzində bugün növbədə dayanan 1-ci və 2-ci Qarabağ müharibəsinin şəhidlərinin yaxınlarına mənzillər veriləcəkdir. Ancaq şəhid ailələrimizə qayğımız mənzillərin verilməsi ilə, yaxud da ki, avtomobil maşınlarının verilməsi ilə bitmir. Daim Yeni Azərbaycan Partiyasının nümayəndələri bu kateqoriyadan olan insanlara daim qayğı, diqqət göstərməlidirlər. Eyni zamanda qazilərimiz də dövlət tərəfindən bütün lazımı müalicə vasitələri ilə təmin edilir. Ən müasir protezlər sifariş edilibdir və müharibə zamanı sağlamlığını itirən qazilərimizi biz tezliklə normal həyata qaytaracağıq. Onu da bildirməliyəm ki, bizə bu məsələdə xaricdən gələn həkimlər də köməklik göstərirlər. Bir neçə ölkədən artıq həkimlər Azərbaycana gəlmişlər, əməliyyatlar aparırlar, köməklik göstərirlər. Bu xoş missiyaya görə bütün xarici dostlarımıza da təşəkkürümü bildirirəm. Eyni zamanda böyük qayıdış proqramı icra olunmağa başlayanda məcburi köçkünlərin öz doğma torpaqlarına qaytarılması prosesinə də biz start verəcəyik və burada da Yeni Azərbaycan Partiyasının üzvləri, fəallar ön planda olmalıdırlar, öz rolunu oynamalıdırlar. Çünki bu proses müəyyən zaman kəsiyində baş verəcək. Biz bir gündə, yaxud da ki, bir il ya iki ildə bütün dağılmış şəhər və ya kəndlərimizi bərpa edə bilmərik. Ona görə burada ardıcıllıq əlbəttə ki, gözləniləcək və bu ardıcıllıqla bağlı əlbəttə ki, hesab edirəm ki, ilk növbədə ən ağır vəziyyətdə yaşayan məcburi köçkünlərə üstünlük verilməlidir. Çünki 300 mindən çox məcburi köçkün dövlət tərəfindən evlərlə, mənzillərlə təmin edilib, onların məişət şəraiti yaxşıdır. Ancaq hələ də uşaq bağçalarında, yataqxanalarda və digər yararsız, uyğunlaşdırılmış binalarda köçkünlər yaşayır. Və burada da sosial ədalətin gözlənilməsi üçün Yeni Azərbaycan Partiyasının fəalları öz rolunu oynamalıdırlar. Gənc nəslin tərbiyə edilməsi hər bir dövlət üçün xüsusi əhmiyyət daşıyan məsələdir. Və o ölkələrdəki bu məsələyə fikir verilmir, o ölkələr vaxt keçdikcə böyük problemlərlə üzləşə bilərlər. Çünki dünyada gedən bəzi proseslər deməyə əsas verir ki, bəzi yerlərdə bu proses kör təbii şəkildə aparılır və belə olan halda, əlbəttə ki, gələcəkdə 10 il, 20 ildən sonra çox ciddi problemlər yaşana bilər. Əgər gənc nəsil
tərbiyə edilməsə, əgər gənc nəsilə ümumbəşəri dəyərlər aşılanmasa, o zaman gələcəkdə problemlər qaçılmazdır. Çünki bu gün də biz görürük ki, nəsillər dəyişdikcə bəzi ölkələrdə radikal qüvvələr ya hakimiyyətə gəlir, ya da ki ildən ilə seçkilərdən seçkilərə onlara verilən səslərin sayı çoxalır. Onların arasında faşist partiyaları var, onların arasında islamofob, deməli, şuarlarla hakimiyyətə gəlmək istəyənlər var, onların arasında radikallar var və bütün bunlar nəyi göstərir ki, tərbiyə işində boşluqlar olur. Sadəcə olaraq, ölkələrin təhsil sistemi bu sahəyə diqqət yetirməyib. Amma tərbiyə həm dərslər zamanı verilməlidir. Eyni zamanda ölkədə hökm sürən abhava, o da tərbiyə üsullarından biridir. Məsəl üçün, Azərbaycanı əgər misal gətirsək, bizdə iqtidarın siyasəti xalq tərəfindən məhz ona görə dəstəklənir ki, iqtidarın siyasəti xalqın maraqlarını güdür. Harada ki, xalqın maraqları ön plandadırsa, o ölkələrdə də nəsildən nəsilə keçən deməli, ənənələr də yaşayır və biz bu ənənələri yaşatmalıyıq. O ölkələrdə ki, milli identifikasiya artıq arxa plana keçir. O ölkələrdə ki, ənənəvi dəyərlər, demək olar ki, deqradasiya uğrayır, o ölkələrin gələcəyi çox problemli ola bilər. Ona görə, nəzərə alsaq ki, biz indi qlobal dünyada yaşayırıq. Qlobal informasiya məkanında yaşayırıq. Xüsusilə nəzərə alsaq ki, Azərbaycan informasiya hücumuna daima məruz qalan ölkədir və bizə qarşı nə qədər çirkin kampaniyalar aparılıb və istisna edilmir ki, gələcəkdə də aparılacaqdır. Ki, ölkəmizin imicini aşağı salmaq, ölkə daxilində inamsızlıq yaratmaq, saxta faktlar ortaya atmaq. Bütün bunların bir məqsədi var, çaxnaşma yaratmaq, xaos yaratmaq və bu şəraitdə gələcək üçün, hansısa xarici dairələr üçün zəmin yaratmaq. Biz buna imkan verə bilməliyik. Ona görə gənc nəslin tərbiyə edilməsi gündəlik fəaliyyətimiz olmalıdır. Həm ali məktəblərdə, ilk növbədə ailələrdə, və eyni zamanda siyasi partiyalarda buna fikir verməlidir. Siyasi partiyalarda fəaliyyət göstərən gənc nəsilə elə təlimat verilməlidir ki, onlar gələcək həyata hazırlıqlı olsunlar. Onlar ölkəmizin müstəqilliyini hər şeydən üstün tutsunlar. Və burada əlbəttə ki, təcrübəli nəslin fəaliyyətindən çox şey asılıdır. Məsəl üçün, Yeni Azərbaycan Partiyasında Veteranlar Şurası yaradılıb. Bu, hesab edirəm ki, çox önəmli addımdır. Bu, Veteranlar Şurasının tərkibində tanınmış, hörmətli insanlar fəaliyyət göstərəcəklər. Onlardan da mən xahiş edirəm ki, onlar da çox fəal olsunlar, bölgələrdə olsunlar, gənc nəslin nümayəndələri ilə görüşsünlər. Ölkə haqqında həqiqətləri ki, gənc nəsil bunu bilmir, 91-92-ci illəri görməyiblər. Bu haqda məlumat verilməlidir ki, onlar bilsinlər ki, nəyin baxasına biz bugünkü reallıqları əldə etmişik. Vətən müxaribəsi ilə bağlı, post-müxaribə dövrü ilə bağlı, bütün bunlar izah edilməlidir. Çünki xaricdən, oradan-buradan yalan, saxta məlumatlar gəlir və bəzi hallarda yəni, gənc insanlar buna inanırlar. Bəs bu hesabat da bunun üzərində qurulur. Və gənc nəslimizin milli ruhda, milli mənəvi dəyərlər ruhunda tərbiyə edilməsi ən başlıca vəzifələrdən biridir. Və bizim ənənələrimiz, dəyərlərimiz, bizim yaşayış tərzimiz, bütün bunlar bizim sərvətimizdir, biz bunu itirə bilmərik və itirməməliyik. Ona görə gənc nəslin tərbiyə edilməsi çox önəmli məsələdir. Və burada milli mənəvi dəyərlər ön plandadır. Digər önəmli məsələ və Yeni Azərbaycan Partiyası həmişə bu sahədə fəal olub, bizim dövlət siyasətimiz də bu sahədə bir mənalıdır ki, Azərbaycanda yaşayan bütün xalqların nümayəndələri bir ailə kimi yaşayırlar və bundan sonra da bir ailə kimi yaşayacaqlar.
Ve bu bizim büyük servetimizdir. Ve ben de müxtəlif tedbirlerde demiştim ki, bizim dini ve etnik müxtəlifliyimiz bizim büyük servetimizdir. Biz hamımız Azerbaycan halkının nümayəndələriyik. Ancak aynı zamanda Azerbaycan çok milletli, çok konfesiyalı ülke olduğu için her bir halkın, her bir dinin nümayəndəsinin öz ənənələri var, öz bayramları var, öz hayat tərzi var ve birbirimize hürmetle yanaşmağımız bizim büyük servetimizdir. Bu sahada da ben diyebilirim ki Azerbaycan dünyada nadir ülkelerden biridir. Çünkü bakın indi inkişaf etmiş ülkelerde hansı problemler yaşanır. Onlar bu problemlerin öhdəsindən gələ bilməyiblər. Orada dini, milli zəmində ziddiyyətlər baş verir, ayrı seçkilik baş verir. O ülkelerin bəzi şəhərlərində elə bölgələr var ki, oraya hiç polis girə bilmir. Sanki bir dövlət içində dövlət qurublar. Nəyə görə? Çünki siyasət düzgün aparılmıyor. Ümumiyyətcə siyasət aparılmıyor. Kör təbii bıraxdılar öhdəsinə. Hesab edirdiler ki, orada elde edilmiş iqtisadi nailiyyətlər və deməli kriteriyaların, meyarların yüksək olması bütün orada yaşayan və ora gələn deməli başqa xalqların nümayəndələri üçün bir xoşbəxtlik gətirəcək. Amma bu belə deyil. Orada ədalətsizlik hökm sürür, təbəqələşmə hökm sürür, milli dini zəmində ayrı seçkilik var, irqçilik var. Və biz bunun təzahürlərini görürük. Və son zamanlarda bu özünü daha qabarıq şəkildə göstərir, xüsusilə miqrant böhranı ilə əlaqədar. Və miqrant böhranı da əslində göstərdi ki, elan edilmiş dəyərlər bir çox hallarda sadəcə olaraq şuar idi. Real həyatda bu yoxdur. Bizim üstünlüyümüz ondan ibarətdir ki, Azərbaycanda yaşayan bütün halkların nümayəndələri özlerini rahat hissedirlər. Öz ailəsində, öz doğma torpağında hissedirlər. Ve halklar arasındaki dostluq, mehriban münasibet bizim büyük servetimizdir. Biz bunu korumalıyıq. Ve burada siyaset bundan sonra da ardıcıl şekilde aparılacak. Ve bizim siyasetimiz halk tarafından da kabul edilir. İkinci Qarabağ müharibəsində Azərbaycanda yaşayan bütün xalqların nümayəndələri fədakarlıq, qəhrəmanlıq göstərmişlər, şəhid olmuşlar, vətən uğrunda vuruşmuşlar, Azərbaycan bayrağı altında ölümə gedirdilər. Belə cəmiyyət Azərbaycanda mövcuddur. Bu bizim böyük sərvətimizdir. Amma biz yaxşı bilirik ki, son 30 il ərzində Ermənistan dövlətinin və erməni diasporunun əsas fəaliyyətlərindən biri Azərbaycanda yaşayan xalqlar arasında qarşıdurma yaratmaqdır. Onlar bunu gizlətmirlər və onlar hesab edirdilər ki, burada hansı uğura nail ola bilərlər. Amma onlar görünür ki, Azərbaycan reallıqlarından xəbərsizdir. Ermənistan düşmən dövlət kimi hər bir Azərbaycanda yaşayan xalqın nümayəndəsi üçün birinci nömrəli hədəf idi. Və ölümə gedirdi bütün bizim gənclərimiz dinindən, milli mənsubiyyətindən asılı olmayaraq. Və bu bizim böyük sərvətimizdir. Ona görə bu sahəyə çox böyük diqqət verilməlidir. Və bundan sonra da Azərbaycan necə ki bugün dünya miqyasında multikulturalizm mərkəzlərindən birinə biz çevirmişik. Bundan sonra da həm ölkə daxilində, həm beynəlxalq fəaliyyətdə daima bu məsələyə diqqət yetirməliyik. Biz bu il müstəqilliyimizin 30 illiyini qeyd edəcəyik. Mən giriş sözümdə öz fikirlərimi bu məsələ ilə bağlı dedim. Bir də demək istəyirəm ki, 30 ildən sonra biz bu günü qürur hissi ilə qarşılayırıq. Biz müstəqilimizin 30 illiyini qələbə qazanmış, zəfər çalmış xalq kimi, dövlət kimi qeyd edəcəyik. Və müstəqilimizin
möhkəmləndirilməsi işində bundan sonra da fəaliyyət göstəriləcəkdir. Bu əbədi prosesdir. Müstəqillik deyəndə təbii ki mən real müstəqilliyi nəzərdə tuturam. Burada da Azərbaycan dünya miqyasında nadir ölkələrdəndir ki tam müstəqil şəkildə öz daxili, xarici siyasətini aparır. Öz dostlarını özü seçir. Heç kimin qabağında baş əymir, heç kimə hesabat vermir. Ancaq Azərbaycan xalqının iradəsi prezident kimi mənim üçün əsas məsələdir. Və son illərin tarixi göstərdi ki, bütün cəhdlərə baxmayaraq Azərbaycanı heç kim öz müstəqil yolundan döndərə bilmədi. Nə qədər cəhdlər göstərildi ki, bizi bu və ya digər avanturaya cəlb etsinlər, bizi təhrik etsinlər. Hətta bəzi dost ölkələrlə bizim aramıza girsinlər. Bu cəhdlər çox olub. Sadəcə olaraq geniş ictimaiyyət bundan xəbərsizdir və bundan sonra da istisna edilmir ki, çox olacaq. Ancaq müstəqil siyasət apararaq biz bütün bu cəhdləri alt üst edirik. Bunun üçün müstəqilliyin bundan sonra da möhkəmləndirilməsi işində partiyamız və bütün cəmiyyətimiz fəal olmalıdır. Və əlbəttə ki, biz dövlət müstəqilliyini əldə edəndə mən bu məsələ ilə bağlı öz fikirlərimi bildirdim. Bizim müstəqilliyimiz şərti xarakter daşıyırdı və müstəqillikdən 4 ay sonra Ermənistan bizə qarşı Xocalı soyqırımını törətdi. Müstəqillikdən 7 ay sonra Şuşa və Laçın işğal altına düşdü. Yəni müstəqilliyimizin ilk illəri faciəvi illər idi və biz müstəqilliyi tamamilə itirə bilərdik. İndi isə 30 ildən sonra biz ərazi bütövlüyünü bərpa etmiş ölkə kimi, Ermənistanı məğlub etmiş ölkə kimi bu yubileyi qarşılayırıq və müharibə ilə bağlı bəzi yerlərdə gedən müzakirələr, mən görürəm ki, deyirlər ki, 7 rayonu biz azad etmişik, elə deyil. Biz eyni zamanda Şuşanı azad etmişik. Eyni zamanda keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin keçmiş Hadrut rayonunu tam azad etmişik. Keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin keçmiş Martuni, indi Xocavənd rayonunun 50%-dən çox hissəsini azad etmişik. Keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin keçmiş Mardakert, indiki Ağdərə rayonunun böyük hissəsini azad etmişik o cümlədən Su Qovuşan qəsəbəsini. Təkcə 7 rayonu biz azad etməmişik. Biz daha çox ərazini azad etmişik və bugün yaratdığımız reallıq artıq dünya tərəfindən qəbul edilir. Bu reallığı bir də demək istəyirəm ki, biz yaratmışıq güc hesabına, iradə hesabına, birlik hesabına. Və müharibənin nəticələrindən biri də əlbəttə ki, bugün müzakirə mövzusu olan Zəngəzur dəhlizidir və Zəngəzur dəhlizi tarixi nailiyyətdir. Və üç tərəfli bəyanatda xüsusilə bu məsələnin əks olunması bizim eyni zamanda böyük siyasi qələbəmizdir. Və hal-hazırda Zəngəzur dəhlizinin fəaliyyəti istiqamətində fəal işlər aparılır. Bir çox təkliflər var. Artıq bir çox nəqliyyat kommunikasiya layihələri masa üzərindədir, müzakirə edilir və bu növbəti bizim tarixi uğurumuz olacaqdır. Müstəqillik bizim ən böyük sərvətimizdir, ən böyük dəyərimizdir. Və müstəqillik illərində biz bir amalla yaşayırdık ki, doğma torpağımızı düşmənin əlindən alaq, işğaldan azad edək və ərazi bütövlüyümüzü bərpa edək. Və buna biz nail olduq. Beləliklə, bir çox hallarda dediyim kimi, bugünkü qurultayı da bu sözlərlə yekunlaşdırmaq istərdim.
Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.